Sənə deməmişəm üzü süfrəyə silmə. Bəs hara silim taxtı ya? O da dəsmala. Xalqın kişiləri əl üzün yuyanda arvad dəsmalına qabağında mil dayanır. Busa dəsmalla adam boğur. Biz də görmüşük ki, xalqın kişiləri qazanıb gətirir, arvadları da istədikləri kimi xərcləyirlər. Sənsə 500 dollar pulu tapa bilmirsən. Yıxılıb, sökülüb uşağı musiqi məktəbinə düzəltmişəm. Müəllimləri başına and içir. Amma deyirlər ki, Qönçənin yaxşı kamançası olmasa bir yana çıxa bilməz. Allah mənə ölü vayər qismət elədi də. O zəhrimar 500 dolları tapa bilmirəm ki, rəhmətli Yusifin kamançasını alım qıza. Yusifin də oğlu elə bilə heç atasının balası deyil. Adamın əli nə qədər bərk olar. Heç olmasa biraz aşağı düşsəydi, borc xərc eləyib, uşağın könlünü qırılmağa qoymazdım. Arvad, başlama yana. Qoy zəhrimarımızı yey. Birinci, qızı sən yox, mən oxutmuşam, indiyə qədər. Bundan sonra da nə əziyyəti var özüm çəkərəm. İkincisi, canım çıxacaq işləyib kamançanı da alacağım. Sənin işinə ümid olsaq biz bu il o kamançanı görməyəcəyik. Arvad, bəsdir də boş boğazlıq elədin. Allah yoluna qoymusan ağzını. Biyabır eləmişsən bizi. Da bütün cemaat bilir ki biz Usta Yusuf'un kamançasına tam arzı qalmışıq. Dünya aləm vecbə deyil. Xalqın kişiləri gözdən tük qapır. Sənsə səhərdən axşama qədər mismar taqqıldadırsan. Artımın da yoxdur. Niyə elədi?